Bu nəfsi başlı başına bırak, tuğyan edəcək. Mövləvinin bir təmsili var, mövləvinin. Deyir ki, təmsildir də, misal çəkir. Deyir, bir inək, deyir, o tövlüdən çıxarırdılar, gətirirdilər səhərdən axşamayacan çəmənliyə, otluğa. Otlayardı, səhərdən axşamayacan kökələrdi. Axşam ki gətirdilər tövləyə, axşamdan səhərəcən arıqlayardı. Deyir, niyə arıqlayırdı? Təmsildir. Deyir, öz-özünə fikirləşərmiş ki, görürsən bu sabah bu ot quruyar yoxsa yox. Birdən başqa inəklər gələr. Birdən tövlənin qapısını açmazlar, qalar amac. Mən yaddan çıxaram. Elə bu fikirdən arıqlayırdı səhərəcən. Səhərdə dururdu, yerdi, kökəlirdi. Hələ belə kökəlir, arıqlayır, kökəlir, arıqlayır. Bu mövləvi elə belə təmsil deyib, amma izah verir sonradan nə demək istəyirdi. Bu nəfs o inəyə bənziyir. Bu nəfs o inəyə bənziyir. Səhərdən axşamayacan günahla doyurur, axşam da gedir səhərəcən fikirləşir ki, sabah hansı günahla eləyəcəm. Axşam dərd, səhər sevinc bu cür nələ kökəlir, arıqlayır. Hələ bu cür nə inəyir, keçirdir. Divəzi bənzətməsi idi bu onun. Nəfsi biraz buraxdığın cavan. Cavan qardaşım, bu elə nə eləyəcək? Bildiyin eləyəcək. Bunu boş buraxmaq olmaz.